Ve az önce de anonsunu etdiyimiz kimi Bakıda inşaat materialları bazarı yanıb ve bununla bağlı da Fövqəladə Hallar Nazirliyindən de məlumat təqdim olunub. Hazırda da yangın devam edir, düzü nəzarətə alınıb, ama küləkli hava səbəbindən vəziyyət çətindir. İstəyərdik ki, elə bağlantı yaradaq. Təbibdən de bir açıqlama geldi. Hadisə yerində ölən olduğuna dair de məlumat var. Əlbəttə ki, əməkdaşımız bu məlumatı dəqiqləşdirəcək ve istəyərdik ki, hər iki əməkdaşımızla bağlantı yaradaq. Ayda ve Mədinə bizə son məlumatları çatdıracaq. İlkin olaraq Aidədən istəyərdik ki, hadisə yerindən son məlumatları əldə edək. Hər ikinizi salamlayırıq. Hər vaxtınız xeyir. Qoşula bilirikmi? Hər vaxtınız xeyir olsun Aidə və Mədinə, bizə eşidirsinizmi? Eşidirsinizmi Çinarə? Eşidirsinizmi məni? Bəli, eşidirik Aidə, buyur. Çinarə? Bəli, Aidə, eşidirik, buyur, xəbərini çatdır. Çinar Elbrus, hələ də yağın davam edir. Yağının söndürülməsi istiqamətində işlər davam etdirilir və qeyd edeyim ki, indi sizə Vahab zəhmət olmasa bu tərəfə yaxınlaşa bilərsən. Deməli, yağın ərazisinə yaxın bir ərazidə göl yerləşir ki, məhz yağın söndürən əməkdaşları artıq həmin ərazidən su götürməyə gəlirlər ki, məhz yağının söndürülməsində biraz da kömək olsun. Qeyd edeyim ki, ərazidə artıq yağın söndürən avtomobillərinin sayı 20-yə çatdırılıb. Ancaq yenə də hava o qədər küləklidir ki, məhz eyni zamanda yanar məhsullar taxta olduğuna görə yağının söndürülməsi prosesi, lokallaşdırılması prosesi olduqca çətindir. Və buna görə də, Vahab, göstərə bilirsənmi? Yaxınlıqda göl var ki, həmin göldən artıq su gətirəcəklər əraziyə ki, biraz da yanğının söndürülməsində kömək olsun və ola bilsin ki, bir neçə dəqiqədən sonra artıq əraziyə helikopterlər də cəlb olunsun. Çünki yanğın saat 5:45 radələrindən etibarən davam edir. Düzdür, əraziyə yaxın yaşayış yerləri yoxdur. Amma qeyd edeyim ki, yanğın ərazisində elektrik cərəyanları, naqilləri olduqca sayı çoxdur və hətta bir neçəsi artıq yanğının istisindən, alovun istisindən ərimiş vəziyyətdədir və hətta bizə FEHİN əməkdaşları, eləcə də polis əməkdaşları qeyd edirlər ki, ərazidən uzaqlaşın, çünki bu hər an təhlükə saça bilər və sizin üçün də çətindir. Hətta elektrik dirəyi də əyilib. Vahab, göstərə bilirsən mi? Zəhmət olmasa onu da göstər. Və o əyilib, hər an ətrafa yıxılma ehtimalı var və bu da media işçiləri, eləcə də polis əməkdaşları, FEHİN əməkdaşlarına xəsarət yetirə bilər. Qeyd edim ki, yanğında ən çox da yanan məhsullar məhz taxtalardır. Və hətta biz bura ilk gəldiyimiz saatlarda külək bu qədər çox deyil idi, Çınar Elbruz. Bəzi sakinlər, vətəndaşlar var idi ki, məhz əraziyə gəlib kömək eləyirdilər ki, məhz həmin yanmamış taxtaları ərazidən çıxartsınlar. Ancaq külək o qədər gücləndi ki və yanğının ərazisi genişləndiyinə görə məhz onları, FEHİN əməkdaşları, həmin sakinləri, vətəndaşları kənarlaşdırdılar ərazidən və özləri çalışdıqları qədər yanmamış məhsulları ərazidən çıxartmaq istəyirlər. Amma yenə də küləkdir və külək yanğının ərazisini daha da genişləndirir və bir daha xatırladım ki, yanğın söndürənlərə məxsus 15-20 avtomobil var. Hətta 20-yə çatdırılıb. Ancaq yenə də yaxınlıqdakı göldən sular gətirilir ki, məhz yanğının söndürülməsində biraz kömək olsun. Baxın, hətta burada belə FEHİN-ə məxsus belə borular da uzadılıb ki, məsələ yaxınlıqdakı göldən su birbaşa əraziyə gətirilsin. Və briqadalar, FEHİN əməkdaşları sayını çoxalır artıq o tərəfdə, göl tərəfə gedirlər ki, suyun da sayı çox olsun. Sənə bir bizim özümüz oraya yaxınlaşa bilmirik, çünki külək məhz tüstünü biz tərəfə. Bizi eşidirsən Məidə, sənə sualımız olacaq, amma Mədinədən də istəyərdik ki, son məlumatları əldə edək, ona qədər sənin təqdim etdiyin kadrları da izləyək. Mədinə, buyur, eşidirik səni.
Salam, hər vaxtınız xeyir olsun. Çinarə və Elbrus, xoş gördük sizi. Bəli, məlum olduğu kimi artıq səhər saat 05:41 radiyələrində Ziya Bünyadov prospekti Dərnəgül Taxta Bazarında yanğın baş verməsi ilə bağlı Fövqəladə Hallar Nazirliyinə çağırış daxil olmuşdu. Elə bu barədə həmkarım Ayda da qısaca bir məlumat verdi. Nəzərinizə çatdırım ki, 4000 kvadrat kilometrdən çox ərazini belə desək, əhatə edir yanğın və hazırda elə oradan da kadrları izledik və təbii ki də səhər saat 05:55 radələrində həmin ərazidə xəsarət alan və yaxud da yaralananlarla bağlı məlumat gəldi və təxminən hadisənin baş verməsindən 10 dəqiqə sonra təcili və təxirə salınmaz tibbi yardım mərkəzinə çağırış daxil olub və hazırda bizdən elə bir neçə metr arada qalan, arxada qalan daha doğrusu təbibdən bu barədə məlumat verildi ki, iki təcili tibbi yardım maşını əraziyə yollanıb 05:55 radələrində və nəzərinizə çatdırım ki, hadisə yerində bir nəfər həyatını itirib, həkimə qədər ölüm qeydə alınıb, xəsarət alan yoxdur deyə bildirilir hazırda və təbii ki, irəliyən saatlarda da yenə bir məlumat almağa çalışacağıq ki, xəsarət alan varmı? Qeyd etdiyim kimi, bir nəfər belə desək, kişi cinsindən olan bir şəxs həyatını itirib və xəsarət alan olmayıb hələ ki və Daxili İşlər Nazirliyindən son bir məlumat gəldi, qeyd olundu ki, Mədinə, bu dəqiqələrdə bir məlumat var. Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin rəis müavini Polkovnik Rıza Xudiyev hazırda açıqlama verib və deyib ki, inşaat materialları bazarında yanğın zamanı işçilər xəsarət alıb və yəqin ki, bununla bağlı detallar da açıqlanacaq. Aydəyə bağlantı edək. Aydə, son məlumatları əldə edək səndən, xüsusilə də işçilərlə bağlı Fövqəladə Hallar Nazirliyindən açıqlama gəlib. Və bildirilib ki, yanğının sahəsi 4000 kvadrat metrə yaxındır. Aydə, sən ümumiyyətlə orada Fövqəladə Hallar Nazirliyinin əməkdaşları ilə danışa bilmirsənmi? Bizi eşitməkdə çətinlik çəkirlər dəyərli izləyicilərimiz. Və kadrları izləyək o zaman. Digər məlumatları da bir daha təqdim eləyək ki, səhər saatlarından etibarən bununla bağlı xəbərlər yayımlandı və Fövqəladə Hallar Nazirliyindən bildirildi ki, canlı qüvvə və texnika cəlb olunub. Aydə, buyur. Artım baş verir və qeyd edeyim ki, həmin şəxslər də ərazinin söndürülməsində, yağının söndürülməsində iştirak edirlər. Ancaq olduqca hava küləkli olduğuna görə məhz yağının lokallaşdırılması istiqamətində işlər ləngiyir və qeyd edeyim ki, əraziyə yaxın, bayaq da sizə həmin kadrları göstərməyə çalışdıq. Əraziyə yaxın göl də var ki, həmin göldən də məhz su daşınır əraziyə. Qeyd edeyim ki, ərazidə yanan məhsullar əsasən taxtalardan ibarət olduğuna görə yağının söndürülməsi biraz da gecikir. Eyni zamanda küləkli hava şəraiti də məhz bu prosesi daha da ləngidir və hətta əraziyə sakinlər də yaxınlaşıblar ki, məhz onlar da öz köməkliklərini göstərməyə çalışırlar. Əllərində su vedrələri və göldən su gətirməyə çalışırlar. Ancaq polis əməkdaşları, eləcə də FEYN əməkdaşları həmin şəxsləri əraziyə gətirməkdə çətinlik çəkirlər. Qeyd edeyim ki, və son olaraq məlumatı elektrik deformasiya olunub, elektrik cəryanı və bunu da Fövqəladə Hallar Nazirliyinin əməkdaşı ilə indicə mənə çatdırdı ki, artıq deformasiya uğrayıb və hər an aşma nöqtəsində də və buna görə də media işçilərini, eləcə də polis əməkdaşları ərazidən uzaqlaşdırılır. Elə bu arada dəyərli izləyicilərimiz Daxili İşlər Nazirliyindən də bir xəbər çıxdı və bildirildi ki, Bakı şəhəri Binəqədi rayonu Ziya Bünyadov prospektində yerləşən inşaat materialları bazarında baş vermiş yanğınla bağlı əraziyə polis əməkdaşları cəlb olunub. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib, bütün zəruri tədbirlər görülür, ərazi mühafizəyə götürülüb deyə bir xəbər paylaşılıb və biz də hadisə yerindən bundan sonraki hissələrimizdə də, buraxılışlarımızda da ən son məlumatları diqqətinizə çatdırmağa çalışacağıq və qeyd eləyək ki, bir daha Binəqədi rayonunun deməli, inşaat materialında deməli, yanğın baş verib və yanğın hələ də davam edir. Bütün məlumatları bir daha qeyd elədiyimiz kimi diqqətinizə çatdırmağa çalışacaq.